və 7-ci hədis, yəni bu bölmədə olan 7-ci hədis isə İbn Abbas radiyallahu anhun və eyni zamanda Əbu Sufyan radiyallahu anhun hədisidir. Düz Əbu Sufyan bu qıssa məşhur Heraqil qıssatı sayılır bu. Bu, Əbu Sufyanın başına deməli, İslamiyyətdən qabaq gəlib. Amma Əbu Sufyan isə bunu hidayətdə olandan sonra bu neyniyib, yəni rivayət edib. Bu, əslində sahabələrin, demək olar ki, hicrətin 4 və yaxud da 5-6-cı illəri arasında, deməli, Həbəşistana hicrətin əsrafıla peyğəmbərlərin 5-ci və 6-cı dərəcəyə və təqəb 4, bəzinə 7, bəzinə 8, yəni bu ixtilaflardır. Bu illərdə Həbəşistana elədiyi hicrətdə başlarına gələn qıssadır. Yəni Heraqil Əbu Sufyan o vaxtı kafir idi. Oğlu da, özü də kafir idilər. Amma onlar nə vaxt hidayətə gəldilər? Məkkənin fəthində. Və bunu isə artıq o İslamiyyətə gələndən sonra neynədi? Rəvayət elədi. Və bu baxımdan onun isnad etibarı ilə Əbu Sufyanın bu isnadı muttasil, bitişi isnad sayılır. Amma rivayət etibarı ilə hökmü nədir bunun? Muxadram kimi gedir. Yəni, muttasil odur ki, onu sahəbə rivayət edir. Muxadram odur ki, o insan peyğəmbərlikdən sonra hidayət olmuş kimi. Yəni, bir növ bu Əbu Sufyan bunu İslam kafir olduğu müddətdə başına gəlib, amma rivayət nə vaxt eləyib? İslamda. Ona görə bunun rivayəti sahabələrin rivayəti kimi muttasil, yəni rivayət, yəni baxmayaraq hökm muttasildir, amma ki təsrifata gələndə isə sahabələrin birbaşa eşidib rivayət etdiyi, yəni hökmdə deyil. Çünki o eşitmişdi, küfür vaxtına rivayət etmişsə İslam vaxtına. Deməli Əbu Sufyan radiyallahu anh buyurur ki, Ənə Heraqil ərsələ iləyi fi Raqbin min Qureyşin və kənu tüccərə bişəm fil müddəti əllədi kənə Rasulullah s.ə.v. məddə fiyyə Əbə Sufyan və kuffara Qureyş və atahu və huva bi ilə. Deməli, Əbu Sufyan radiyallahu rəvayət edir ki, deməli, onlar Həbəşistanda, yəni əstəğfurullah Heraqildə, yəni Şamda olan müddətdə, deməli, oranın böyüyü Heraqil, düz Heraqil onun əslində adı sayılmır. Heraqil sadəcə onların əmirlik, yəni rütbəti. Necə bizdə məsələn prezident gedir, başqa yerdə məsəl üçün başqa ad gedir. Fironun dövründə Firon gedirdi və bu dövrdə də Heraqildə də gedirdi Heraqil. Yəni Şamın əyalətində böyükləri Heraqil yəni sayılırdı. Və Əbu Sufyan buyurur ki, deməli Şamda ticarətdə olduğu müddətdə deməli artıq Heraqil onları öz yanına çağırır və o buyurur ki, vatavu və huva bi ilə. Deməli, onlar Heraqilin yanına gəlir və Heraqil deyir, ilə şəhərində. İlə də, ilə indiki bəzi şəhərçilərin rəyinə görə, yəni Betul Məqdis, yəni indiki Quds yəni sayılır. Və deyir, onlar ilədə oldular, fədəəhum fi məclisi həvləhu uzamərum. Və deyir, onu öz, deməli, Heraqil həmən camatı, Əbu Sufyanın camatını öz məclisinə çağırır və orada da artıq Rumun böyük insanları oturmuş. Yəni, böyükləri, döyüş başçılı, sərkərdələr, vəzirlər, başqa-başqa vəzifələr icra eləyən, yəni böyüklər yığışmışlar. Thumma dəəhum və dəə tərcümənəhum. Sonra deyir, onları çağırdı və öz tərcüməçilərini çağırdı. Heraqil öz tərcüməçilərini çağırdı və buyurdu ki, Əyyikum əqrabu nəsibən bihədər racul əllədi yəzumu ənəhu nəbi. Buyurdu ki, sizin ən peyğəmbər iddia eləyən insana nəsəbcə ən yaxınız olanınız kimdir? Fəqal Əbu Sufyan, Əbu Sufyan bildirdi ki, ənə, yəni mənəm. Ən əqrabuhum nəsibən, deyir, mən ona ən yaxınım. Çünki Əbu Sufyan bir növ Peyğəmbər s.ə.v-dən haradasa əmi uşağı da, əmi oğlu yaxın düşürdülər. Fəqal ədnuhu minni, deyir, onu mənə yaxınlaşdırın. Və qarrabu əshabahu və fəcəluhum ində zahrihi, thumma qali tərcümənihim. Və deməli, Heraqil eyni zamanda müşrik ərəbləri və hidayət olan sahabələrə çağırır, elə bir qabaqda saxlayır şeyin camatını, müşrikləri, yəni Əbu Sufyan və onun camatından və arxada da sahabələri və tərcüməçilər də onların yanında. Yəni, hər iki qövmü, yəni Peyğəmbərə hidayət iman gətirənləri və küfr edənləri bir araya gətirir, öncə də saxlayır Əbu Sufyan, çünki sualları ondan soruşacaq və arxasında da saxlayır sahabələri. Niyə görə? Və tərcüməsinə də onların yanında salıb. Buyurur ki, qul ləhum inni səilun hədə ən hədə rəculi fə
Fən kədəbəni fəkəzdəbu. Deyir, mən ondan bu insan haqqında soruşacam. Yəni, Peyğəmbər iddia edən şəxs haqqında. Əgər deyir, yalan desə mənə, axıradakılar bu neyəcək? Yalanı üzə çıxardacaqlar. Yəni, onun hər iki camatı toplamaqda məqsədi nə idi? Birdən bu Peyğəmbərə buğduna görə, nifaqına görə, qəzəbinə görə, nifrətinə görə, müraqib, yəni zid olduğuna görə ola bilər Peyğəmbərim adına, yəni yalanla iftira danışsın, amma sahabilər onun yalanını eynəsin, inkar etsinlər, həqiqəti üzə çıxarsınlar. Qalə, fəvallahi ləulə ləhəyə min ən yəəthiru aleyyə kədibən ləkəzəbtu aleyhi. Və Abu Sufyan bildirir ki, vallahi əgər həyə olmasaydı, yəni mən yalan danışmağımın sonra üzə çıxmasaydı, mən deyir, yəni yalan danışardım. Yəni Peyğəmbər s.ə.v. adına deyir, yalan danışardım. Və baxın, görün ki, hətta cahiliyyət dövründə bədəvi ərəblər, şirkin, küfrün içində batıb gedən insanlar həyə onları yalan danışmağa neynirdi? Vadar etmirdi, qoymurdu. Həyə maniyə edirdi ki, onlar yalan danışın. Ancaq bugünkü insanlar, bidətçilər, yəni istər rafizlərdən olsun, istər qeyrafizlərdən olsun, yəni İslama nisbət olanlar, baxmayaraq özlərini İslama nisbət edirlər, ancaq ki, istər Peyğəmbərin adına, istər müminlərin adına, istər Allahın adına nə qədər istəsə neynirlər, yalanlar, uydurmalar, iftiralar, yəni uydururlar. Thumma kənə avvalu mən sələnə ənhu ənqal keyfə nəsəbu fikum. Və ən birinci deyir, onun məndən soruşduğu sual bu idi. Onun sizdə nəsəbi necədir? Qultu huwa fina zu nasabin. Abu Sufyan bildirir ki, o bizdə nəsəb sahibidir. Yəni onun nəsəbi, yəni adi, yəni nəsəb kimi deyil. Çünki hamı bilir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm nəsəbi cahiliyyə dövründə ərəblərdə bir çox batıl nikah növləri də var idi. O fiqh kitablarında mövcuddur və Peyğəmbər sallallahu əleyhi və səlləm nəsəbi bir çox insanların nəsəbi kimi, yəni bu cür nikahlarda nə idi? Təmiz idilər və Peyğəmbər s.ə.v. nəsəbi həqiqdən də ən şərafətli nəsəb idi ki, Peyğəmbər s.ə.v. bildirir ki, Allah subhantala deyir, nəsəblərin içində dedi, seçdi İsmailin nəsəbi və İsmailin nəsəbindən də məhz yəni, mənim nəsəbim. Baxımdan Peyğəmbər s.ə.v. nəsəbi haqqında Abu Sufyan buyurur ki, o bizdə nəsəb sahib, yəni onun nəsəbi həqiqdən də nəsli adlı sanlıdırlar, yəni hər adamın nəsəbi kimi deyil. Qal, fəhəl qalə hədəl qovlə minkum əhədun qatdu qabləhu qultu lə. Buyurur ki, və bu sözü Peyğəmbərdən qabaq, yəni o iddia, Peyğəmbəli iddia eləyən şəxsdən qabaq, sizin aranızda kimsə bunu iddia etmişdi, yoxsa yox? Dedi, xeyr. Və buyurdu ki, fəhəl kənə min əbəhi min məlikin, dedi, məgər onun atalarından, kimisə, yəni atalar burada demək deyir ki, Peyğəmbər s.ə.v-in bir çox atası var. Yəni atalar burada nəzərdə tutulur. Atası, atasının atası, atasının atası. Bu nəsəb, yəni bu deməkdir. Bu da ərəblərdə, yəni atalar bu deməkdir. Necə biz məsələn demirik ki, babaların əslində bir babamız vardı, atamızdan atası və ya da anamızın atası. Ancaq babalar deyəndə nə nəzərdə tutulur? Babalar silsiləsi. Yəni həmin atanın getdiyi, yəni silsilə. Və Abu Heraql buyurur ki, bəlkə onun atalarından kimsə məlik olub, sultan olub, hakim olub, qultu lə, buydu, Abu Sufyan dedi, xeyr, olmayıb. Fəəşrafun nəsi, qal, fəəşrafun nəsi yətbəunəhu əmduafahuhum. Sonra Abu Sufyan başqa sual verir, deyir ki, məgər Peyğəmbəri, həmən Peyğəmbəli iddia edən şəxsi, sizin aranızda zəiflər onun yolunu gedir, yoxsa aranızda şərafətli olan, nəsəbli olan insanlar, var dövlət sahibi olan insanlar, Abu Sufyan buyurdu ki, bəl duafahum, əksinə deyir zəiflərimiz. Yəni, kimlər zəifdir, onlar deyir, onun yoluna ittiba edirlər. Sonra Heraqəl buyurur, əyəzidunə əm yanqusun, deyir, onlar artırlar yoxsa azalırlar. Və Abu Sufyan buyurdu ki, bəl yəzidun, onlar deyir, artırlar. Sonra Heraqəl buyurur, fəl yartaddu əhdun minhum saxtatan lidini bədən yadxuləfi, buyurur ki, məgər onun dininə daxil olan, sonra Peyğəmbərə, yəni Məhəmmədə qəzəbindən dolayı o daxil olduğu dindən çıxır, yoxsa yox? Və Abu Sufyan buyurur ki, xeyr, lə, dedi, xeyr, heç kim ona görə çıxmır. Qal, fəl kuntum təttəhimunə bil kədibi qablən yəqulə məqal, dedi, məgər siz onu bu iddia elədiyindən qabaq, siz nədəsə yalanda iddiam etmişsiniz, yoxsa yox? Yəni, bir növ bu Peyğəmbəli iddia etməmişdən qabaq, siz həmən şəxsə yalan görmüşsünüz, yoxsa yox?
Və onlar Əbu Süfyan buyurur ki, qultu lə, mən qal. Dedi, məgər Əbu Süfyan buyurur ki, xeyr, belə şey etməyib, danışmayıb, o daimən sadiq olub. Və sonda Hiraqıl buyurur ki, fəl yağdiru fəqultu lə. Dedik, məgər o dedi, verdiyinə, vədinə xilaf çıxırsa deyilir, yoxsa yox. Yəni, bir növ, belə deyək də, xiyanəti var, yoxdur, dediyi vədə xilaf çıxır, yoxsa yox. Qalə və nəhnu minhu fi muddətin lə nədri mə huvə fəəlun fiyhə və ləm yüməkkinini kəlmətən otxilə fiyhə şeyən qeyru hədihil kəlmə. Və Əbu Süfyan deyir ki, xeyr, yəni biz ondan müəyyən müddətdir ki, aralıyıq, yəni uzaqıq. Yəni, bilmirik, yəni, bu dəqiqə, yəni, Məkkədə nə baş verir, yəni, nə var, nə yoxdur. Qal, və ləm yüməkkinni kəlmətun udxilifiyyə şeyyən qeyri hədir kəlmə, deyir. Əbu Süfyan deyir ki, mənə o, bu sözdən başqa söz danışmağa, deyir, imkan vermədi. Qal, fəl qatəltumuhu qultunam. Deyir, məgər siz onunla döyüşürsünüzmü, yəni, ona qarşı savaş edirsinizmi? Və bildirdi ki, bəli. Qal, fəqiyvə kənə qitəlikum iyyəhu. Deyilsin, ona qarşı döyüşünüz necə baş verir? Əbu Süfyan buyuruyor ki, əl-hərbu beynənə və beynəhu sicəlun yənəlu minnə və nənəlu minnə. Və deyil, bizim aramızda olan döyüşlər, yəni bir dəfə onlar olur, bir dəfə biz olur. Yəni, əslində, onların arasında döyüş, belə deyək, birbaşa Bədir kimi, Uhud kimi döyüşlər olmamışdır. Yalnız onların aralarında belə deyək, toqquşmalar olur. Necə ki, Peyğəmbər s.ə.v. Taif cəmatına olan toqquşması, Məkkə cəmatına olan toqquşmalar. Bunlar, yəni, yüngülvari toqquşmadır. Yəni, rəsmi hərb şəklində isə, yəni, olmamışdır. Yəni, Bədir kimi, Uhud kimi, Xəndək kimi, Tabuk kimi və bu cür döyüşlər kimi döyüşlər, yəni, olmamışdır. Sonra Əbu Süfyan Hiraqıl buyurur, mə də yəmurukum, dirisi o nə əmr edir? Yəni, o peyğəmbərliyi iddia edən şəxs, sizə bu peyğəmbərliyi, mən peyğəmbərəm deyibsə, nəyi əmr eləyir? Onda Əbu Süfyan buyurur ki, yəqulu əbudullah vəhdəhu və lə tuşrik bihi şeyən, vətruku mə yəqul əbəukum və yəmuna bis saləti və sədəqəti, və sədəqəti və əfəhu və sələ və bildirir ki, o bizə deməli tək Allaha ibadət etməyə əmr eləyir. Allahdan başqa kimsə ibadət etməməyə əmr eləyir və deyir atalarınız qoyduğu şeyləri tərk eləyin. Yəni atalarınız nə danışdı? Biz buna ibadət edirik. Biz bu büt bizimdir, bu büt bizimdir. Deyir o şeyləri deyir tərk eləyin və deyir bizə deyir namaz qılmağa əmr eləyir və bizə ondan sonra düzgün olmağa əmr eləyir. Bizə namuslu, iffətli olmağı əmr eləyir və deyir, bizə qohumluq əlaqəsini sıxlaşdırmağı, yaxınlaşdırmağı əmr eləyir. Fəqali tərcüməni. Sonra Hiraqıl deməli, bu sualları verib və onların cavabını alanda sonra və gördü ki, sahabələrdən Əbu Süfyanın sözünə etiraz yoxdur. Artıq bu, Əbu Süfyanın danışıqlarının sidq olduğunu bildi və sonra öz tərcüməsinə bildirdi ki, qulləhu. Səəltuku ən nəsəbi, bildirir ki, de ona, mən onun nəsəbi haqqında soruşdum, fədəkərtu ənnəhu fikum du nəsəbin və onlar dedilər ki, onlar Peyğəmbər bizim aramızda nəsəb sahibidir. Yəni, onun nəsəbi adı nəsəb kim deyil. Fəqədəlikə ər-rusulü tubətu fi nəsəbin qovfi nəsəbi qovmiyə və dedi, eyni zamanda Peyğəmbərlər də öz qövmünün nəsəbində olurlar. Yəni, o nə deməkdir öz qövmünün nəsəbində? Yəni, əgər peyğəmbərlik ərəblərə lazım isə, Məkkə cəmatına və ərəblərə lazım isə, peyğəmbərlik, məsəl üçün, peyğəmbər Afrikadan gəlməyəcəkdi və yaxud da ki, Avstraliyadan gəlməyəcək, Amerikadan gəlməyəcək. Niyə görə? Çünki onlar, necə ki, Allah Tala Quranda buyurduğu gibi, onlar onu öz ataların tanıdıqları kimi tanıyırlar. Yəni, bu Allah subhanahu hikməti idi ki, əgər bu peyğəmbər hansı ki özlərinin içindəndir, doğum əmi oğlu, qardaş oğlu, qohumlar və yalan olmayan, bütün əməlləri, əxlaqı göz qabağında olan bir insanın dediklərini əgər onlar təkzib edirdilərsə, onda tanımadıqları insan necə olmalı idi? Bugün bizim bir növ öz qohumlarımızla dəvətimiz niyə çətin gedir? Bacımızla, qardaşım, atamızla niyə çətin gedir? Bir səbəbə görə, biz cahil olmuşuq, nə bilim, avro olmuşuq, belə olmuşuq, elə olmuşuq. İndi Allah sonra bizə hidayət verib, Allah sonra bizə bu nuru bizə nəsib eləyib. İndi biz onlara başa salanda ata, ana qənə qayda edir. Buna bax, dünənin kimi alkaş idi, filan, filan gəlib mənə düz şey öyrədir. Bax, problem odur.
Yəni onlar bizi tanıdıqlarına görə bizim bu dəvətimizi qəbul eləmirlər. Əgər baxın, bizdən qat-qat aşağı bilən insan, əməli zəif olan insan gəlib ona onların nəsə deyə nə deyirlər? Deyir, bu düz, sən düz demirsən, bu düz deyir. Amma eyni şey deyir ya. Bu bizim başımıza gələndir. Yəni valideynimizə başa salıq. Deyir, yəqin dünənə kimsən flankəsi, flankəsi idin. Yəni belə olmuşsun. Qardaşlar var narkoman olub, qardaşlar var araq içi qurşağı olub, qardaşlar var zinakar olub, oğru olub, cinayət. Nə sən halları olub. Düz elə uşaqdır var balacan hidayət. Gəlib biz onlardan danışmırıq. Yəni o kəslər ki, hansı ki cahiliyyət dövrü yaşayıblar bir müddət, sonra hidayət olub. Hidayət olublar. Və valideynə başa salanda valideyn onun keçmişini neyir? Göz qabağına gətirib onu inkar edir. Ola bilər qıraq bir insan cahiliyyəti bizdən də beş bətər olsun. O gəlsin desin, valideynimiz, qohumumuz onu tanımadığına görə onun dediyini neyəcək? Təsdiqləyir. Çünki onu tanımaq görür, gözəl söz danışır. Deyir ki, yəqin belə güzel uşaqlıqdan belə pakdır, təmizdir. Bax, aydın da, eyni zamanda Peyğəmbər Samda halı da bu cür. Yəni, qövmü əgər onu tanıdığı öz qövmün içindən çıxan bir nəsəbli insan, bütün əxlaqı, əməli, bütün halı bəyən olan insanın əgər etiraz edirdilərsə və qıraq yedin olsa necə olacaqdır? Ha, baxımdan da Herakl bildirir ki, həmçinin də bütün peyğəmbərlər öz nəsəbindən göndərilir. Yəni, öz qövmün nəsəbi. Yəni, onu elə nəsəb olur ki, onu hamı tanıyır. Yəni, Peyğəmbər sadəcə atasını, anasını, anasının qolunu, atasının qolunu, hara İsmaildən heçsə də birləşir. İndi bütün ərəblər, yəni, gözəl bilir. Yəni, Peyğəmbər sadəcəmin heç belə doğuluşu şübhə altında deyildi. Doğuluşu şübhə altında deyildi. Çünki onun doğuluşu da bəyan idi, onun halı da bəyan idi, anası da, anasının qohumları, atasının hamısı bəyan idi. Və Herakl də bildirir ki, yəni sizin o iftira elətdiyiniz adam, hansı ki Peyğəmbərə iddia eləyir, ona iftira atdığınız adam, eyni zamanda o da özünə əvvəlki peyğəmbərlərin yəni yolundadır. Yəni o da öz peyğəmbərlər, əvvəlki peyğəmbər qardaşlarının etdiyi yəni yoldadır. Sonra Herakl deyir ki, mən sizdən soruşdum ki, həl qali əhdu minkum hədəl qovlə fədəkərt ənlə ənlə. Və mən sizə dedim ki, soruşdum ki, məgər bu iddianı sizin aranızda bundan əvvəl kimsə demişdi, siz yox, heç kim deməmişdi. Və fəqultu, ləu kən əhədun qalə hədəl qovlə qabləhu, ləqultu, raculun yətəəssə bi qovlun qilə qabləhu. Deyir, əgər bu sözü ondan qaba kimsə desəydi, onun nəslindən kimsə desəydi, yəni mən deyərdim ki, ola bilsin, o özündən əvvəlki iddianı bərpa eləmək istəyir. Necə ki, məsəl üçün, bu sultanların, kralların hekayəsi olur ki, məsələn, tam ki, bir nəsil hakimiyyətdə olur və onu hansısa adam gəlir, çevirir, yəni devrirlər bunu, sonra isə ondan qalan bir kök böyüyür, böyüyür, sonra qoşun yığır, gəlir, neynir, deyir, bu hakimiyyət mənim atamın hakimiyyətidir və bunu devirir, öz neynir, hakimiyyətə gəlir. Və Herakl də bildirir ki, əgər mən sizdən soruşum ki, bu sözü ondan qaba kimsə demiş, yoxsa yox, dediniz, yox. Əgər kimsə desəydi, mən deyədim ki, ola bilsin ki, bu adam özünə var ki, bir sözün üstündə deyənim, o da o sözün iddiasındadır. Və səltuqa həlkənə min əbəhi min məlikin və soruşum ki, məgər onun atalarından kimsə sultan, məlik olub, dediniz ki, yox. Qultu, fələv kənə min əbəyi min məlikinlə qultu, raculun yatılıbı mülkə əbihi. Deyir, əgədir belə olsaydı, atasından kimsə sultan olsaydı, mən deyəlim ki, oğul öz atasının sultanın mülkünü istəyir. Və səəltükə, həl quntum təttəhimunə bil kədibi qablən yəqulə məqal və sizdən soruşum ki, siz onu bu sözü iddianı etməmişin qaba, yalanda iddiam edirdiniz, yoxsa yox, və dediniz ki, xeyir. Fədəkərtə ənlə, dediniz ki, xeyir, fəqəd ərifu ənəhu ləm təkun liyədərəl kədibi alənnəsi və yəkdibi aləllah. Və deyir, mən də dərk elədim ki, ər insanlar arasında yalan danışmayan insan Allah haqqında heç vaxt yalan danışmaz. Ər o insan, bir insan özü kimi, İnsanların arasında yalan danışmırsa, daimən sidq danışır, sidq axtarırsa, o insan daha uzaqdır ki, kimin haqqında yalan danışsın? Allah subhanahu haqqında yalan danışsın. Və səəltuqa, əşrafun nəsi ittəbəuhu əm duafahum və sizdən soruşum ki, onu qövmün, insanların ən şərəfləri ittiba eləyir, yoxsa zəifləri və dediniz ki, onu zəiflər yəni ittiba eləyir və həmçinin də peyğəmbərlərin ittiba edənlər də yəni bu cür olub. Yəni ilk vaxtı peyğəmbərlik gələndə peyğəmbərlərə həmişə ilk vaxt kimlər iman gətirib?
həmən qövmün zəifləri, yəni zəif olan təbəqə insanları. Və deyir, mən sizdən soruşum ki, onlar artırlar yoxsa azalırlar? Və siz dediniz ki, xeyir, onlar əksinə, yəni artırlar. Və eyni zamanda soruşdum ki, əmçində deyir, iman məsələsi. Və qədər ki, əmrül iman, hətta yətimdir. Eyni zamanda iman da bu cürdür. Artır-artır, hətta tamamlanına qədər. Və səəltükə, əgər təddu ədun saxtatan lidini bədən yadxuləfi və sizdən soruşdum ki, onun dininə girən kimsə, onu olan qəzəbindən dolayı dindən sıxır yoxsa yox və siz dediniz ki, xeyir. Və qədərkəl iman hinə yuxalitu bişəşətəl qulub. Deyir, eyni zamanda da iman. Əgər iman insanın qəlbinə daxil olandan sonra iman mümkün deyil ki, o qəlbdən neynəsin, yəni çıxsın. Və baxın, bu həqiqətən də mühüm nöqtədir ki, bəzi qardaşlar görürsən ki, neçə illərlə İslamdadır və illər var, 10 il, 15 il, 20 il və bunlar elə bir əməllər törədirlər ki, biz onlarla dəvətdə deyirik ki, belə deməyə birdən imandan çıxar. Xeyr, əgər onun qəlbində iman artıq iqrar olubsa, mustaqar olubsa, iman onun qəlbinə yer tapıbsa, kök salıbsa, o ona qarşı olan əməllərə kiməsə görə Allahın dini tərk etməz. Ona görə kimlərsə deyəndə ki, filankəs namazı tulladı, xeyr, əslində namaz onu tərk elədi. Niyə görə? Çünki Allah təala Quranda deyir ki, innəs salatə tənəl fəhşə vəl münkar. Həqiqətən namaz insanı pis və münkar işlərdən çəkindirər. Əgər namaz onu çəkindirmirsə, o pis işləri o namazdan çəkindiribsə, deməli o namaz qılan insan deyildi. Çünki namazı şuurla, qəlblə, bütün bədən üzvlərlə dərk edən insan qeyri-mümkündür ki, neynəsin? Namazı tərk etsin. Məgər insan yeməyini tərk edə bilər? Yox. Məgər insan içməyini tərk edə bilər? Yox. Məgər insan yuxusunu tərk edə bilər? Yox. Məgər insan onu açıq-aşkar olan xeyri tərk edə bilər? Xeyr, eləncəyi də namaz. Namaz necə ki, bizim üçün su, hava, qida, dolanışı üçün vacib olan əhəmiyyətli şeylər nə varsa, namaz bunların hamısının nədir? Ən əhəmiyyətlisidir. Buna görə mümkün deyil ki, iman insanın qəlbində bərqərar olandan sonra insan neynəsin? İmanı, yəni tərk etsin. Və səəltükə həl yağdiru fədəkət ənlə və qədəlkə rusul lə təqdiru. Və deyir, eyni zamanda soruşdum ki, məgər o dediyində xəyanəti var və yaxud da ki, xilaf çıxır, çıxmır, insanları darda qoyur, yoxsa qoymur, dedi, xeyir. Və eyni zamanda da peyğəmbərlər də bu cür. Yəni, onun arxasında gələnləri peyğəmbərlər nə darda qoyarlar, nə çətinlikdə qoyarlar, nə onlara aldadarlar, nə xiyanət edirlər, daimən onlarla bir yerdə olar. Və səəltükə biməyə yəmurkum və sizdən soruşum ki, o sizə nəyi əmr eləyir? Fədəkərtə ənəhu yəmurkum ən təbudullah və lətüşrikə bir şeyə və dediniz ki, o bizə əmr eləyir ki, tək Allah ibadət eləyək, Allaha heç nəyə şərik qoşmayaq. Və sizi ibadətlərin ibadətlərindən çəkindirir və sizə namazı əmr edir, sizə sidq olmağı əmr edir, sizə iffətli namus olmağı əmr eləyir və fəinkənəmə təqulu haqqan və səmliku məldə qadəmi hətəyni. Və sonra Herakl bildirir ki, əgər bu dediklərin hamısı, yəni onda varsa, onda o mənim əyğımın altında olan bu torpağa malik çıxacaq, yəni sahib çıxacaq. Vaqat kuntu ələmu ənəhu xaricun. Artıq deyir, bilirdim ki, elə bir insan nədir? Çıxıb, artıq bir uza verib. Ləm akun əzunu ənəhu minkum. Və mən zənn etmirdim ki, o sizlərdən, yəni birinizdir. Fələv ənə ələmu ənə əxlusu iləhi lətəcəşdü. Lətəcəşşəmtu liqa'ahu və ləv kuntu indəhu ləxəsəltu ən qədəməhi. Deyir, mən deyir, əgər bilsəydim ki, mən artıq ona ixlaslı olacam, ona layiqli olan bir bəndə kimi olacam, yəni onun dediklərinə, onun görüşünə can atardım və əgər onun yanında olsaydım, yəni mömin olsa, ona hidayət, iman etmiş olsaydım, mən deyir, onun ayaqlarını, pəncərlərini, qədəmlərini deyir, yəni yuardım. Və bu düzü hədis bu ilə bitmir, hədis bu ilə bitmir. Sadəcə bunu göstərir ki, yəni burada deməli Herakl sadəcə peyğəmbər sallallahu əleyhi və səlləm iman gətirənlər və iman gətirməyənlər. Hər iki toplum peyğəmbər sallallahu əleyhi və səlləmin
tanıyan nəsəbini, kökünü, qövmündən olan bir insanlardır. Və hər ikisini çağırır bir yerə və bu da həqiqətən də həmən hakimin bir növ adilliyinə işarə eləyir. Yəni o, ayrı-ayrıqda deyil, məhz ikisini bir yerdə cəm edir ki, yəni biri nəyisə yalan sayısı, o birisi onu haqlasın, yəni haqqı ortaya çıxarsın. Və burada baxsaq, görsək, bildirir ki, sizə nəyə əmr edir? Deyir bizə, deyir ki, tək Allaha ibadət edin, Allah heç nəyə şərik qoşmayın, namaz qılın, düzgün olun, namuslu, qeyrətli olun. Halbuki bu günlərdə də bir çox insanlar bax bu dəvətdən qafildirlər. Çünki onlar İslam dini məfhumu onlarda tam xurafat bir məfhumda məntiqdədir. Yəni onlar İslam dini deyəndə onlar sanki bir növ götürək ömrü boyu tanıdığımız molla formasını gözlərinin qabağına gətirirlər. Yəni molla 3, 5, 7, 40, 52, Fatihə, Yasin, məclisdə dua ver. Nə bilim, molla burada üzünə məs çəkir, Fatihə verir, arxada gelir, təcavüz edir qadınlara. Nə bilim, belə hadisələr çoxdur, xəbərlərdə də görürsün, belə hal çox olur. Və ya da ki, molladır, səhərlər mollalıq, axşamlar pianistikalıq eləyir. Və din deyəndə bu camatın gözündə bu şey, yəni qələmə gəlir, bu şey xəyallarına gəlir. Və onlardan soruşanı ki, flankəslər kimləri deyir ki, məsələn, flankəs vahabilərdir, mən belədir, saqqallardır, belədir. Bir soruş dinlə ki, bu saqqallı dedin, bu vahabi dedin, bu dedin kəs nə deyir, nəyə əmr eləyir, nədən danışır? Deyir, heç nə, bunlar deyir ki, bir dənə Allah iman gətirmək lazımdır, bir dənə o Allahdan, Peyğəmbərdən başqa heç kim yoxdur. Deyirlər ki, bir dənə Quranla getmək lazımdır və nə ilə getmək lazımdır? Məgər Allah Subhanahu taala Qurandan başqa bir kitab göndərib? Xeyr. Bu həqiqətən də onlar əgər şuur dərrakə sahibi olsaydılar, onların dəvətinə aylar, sutkalar lazım deyil. Onların necə deyim, elə balaca bir broşurkanı götürüb onlar hidayət olarlar. Sadə öz düşüncələrini eynəmirlər, istifadə eləmirlər, hərəkət elətdirmirlər. Həmçində mövcud olan durumlarda, baş verən hadisələrdə öz şuurlarını istifadə etmək əvəzinə öz şuurlarını kiminsə üstünə tullayırlar. Yəni, bu dini məsələdirsə, qoy elə mən filan molladan soruşum da, və ya da filan kəsən soruşum. Filan kəsən nədir, qoy onu da eləyim də. Axı, din molla dini deyil, axı. Din Quran dinidir, din Peyğəmbərin hədisləridir, alimləri, məşhur alimlərin rəyidir və s. Amma sən hər dəfə öz şüuruvu işlətmək əvəzinə, öz şüuruvun qəbul etdiyi məlumatları kiməsə həvalə edim, o nə desə qoy, o olsun deyib, sən belə haqqı tapa bilməzsin axı. O da sənə bu sözləri deyir ki, flankəsin yanına getmə, flankəsin yanına getmə, bəs onlar deyirlər ki, Allahdan başqa Allah yoxdur, onlar deyirlər ki, qəbirlərdən istəmək olmaz, ağaclardan istəmək olmaz, onlar deyirlər ki, bir dənə Quranla getmək lazım, bəs nə deməlidir? Əgər biz dindən danışırıqsa, özümüzü dinə nisbət eləyirsə, biz dinə nə danışmalıyıq? Əgər biz məsəl üçün yaşasaydıq hansısa bir dövlətdə, biz o dövlətin konstitusiyası, qanundan iddialı danışacaqdik. Biz əgər biz İslamdayıqsa, biz İslamın kanunu, İslamın qanunlarından danışmalıyıq. Aydındır. Və baxımdan da bu həqiqətən də bu Heraklın bu qissasında çox böyük ibrətlər var. Çox böyük ibrətlər var cahil insanlar üçün. Halbuki bu qissa, yəni gözəl şərhlə yazılsaydı, yəni gözəl şərhlə tərcümə olsaydı, o cahillər bir dənə bu qissanı oxusaydılar ki, yəni gör Peyğəmbər sallallahu əleyhi və səlləm İslamdan əvvəl necə olub və İslamda nəyi əmr edib, hətta onu tanıyan qövüm, gör onun haqqında nələr iftiralar edir. Ancaq qıraq bir qövüm, onu tanımayan, nəsəbinin qanını tanımayan qövüm isə onun düzgünlüyünü, haqlığını, ədalətliyini, Allahdan olduğunu necə də onlara, yəni ispat eləyir. Vaxtı və düzün Allah bir vasallı Muhammedin Valer Muhammed və gələn dəstə inşallah, yəni Peyğəmbər s.ə.v. Heraklə yazdığı məktub hissəsindən yəni danışacaq.